Sən Oldu ki, biraz daha deməli, neçə aydır, son ümumiyyətlə 2 ildə tanıdığım müddətdədir də, amma son 2 ayda daha sürətli şəkildə hətta məndən belə məsləhət kimi alırdı ki, məsəl üçün, mən necə olsun, əmrlərimi necə, hansı formada, hansı şəkildə məhkəməyə vermək istəyirəm, məhkəməyə verəcəm, atamdan qalmış yük maşınları, nə bilim, ferma və bu tip yəni əmlaklar var, istəyirəm mənim də payım olsun. Əslində əvəzin problemi ailədən başladı. Mən hər şeydə günahkar olan diqqəti, yəni istintaq o müəyyən bir şeyləri ölümünlə bağlı sözləri Teymur bəy dedi, amma mən bu istiqamətə yönəltmək istəyirəm ki, əvəzi evdə sanki bir kölə kimi istifadə edirdilər. Əvəz bir aydan artıq olar ki, bacısına cehiz aldı, cehiz verdi, hər bir şey elədi. Yəni sonra toy günü əvəzi qovaladılar ki, Qardaşım evdən yenə sən adam döymüşdü, çıxma, səni unutmadı. görməsin qohum əqraba, heç kim səni bu vəziyyətini görməsin. Əslində əvəz dedi ki, mən o toya kişi kimi geyinəcəm, hətta kostyum zakaz eləmişəm. Yəni ailədə problemlər vardı və əvəz son bir aydan artıq idi ki, Teymur bəy də təsdiq eləyir, telefonlara cavab vermirdi, müxtəlif evlərdə yaşayırdı, dostlarının, yoldaşlarının. Bax belə psixoloji problemlər də vardı. Əvəzin mənim əsas diqqətimi çəkən məsələ odur ki, əvəz evlərinə getmədiyi halda necə oldu ki, öldürüldüyü günü evlərinə getmişdi? Və əvəzi hansı yoldan o evə çağırmışlar və nə üçün, Ay mən məqsəd nə idi? izləyirəm. Bir gün qabaq gelib Necə? evlərinə. Bəhbəşdirmiş. Öldürülən gündən bir gün Necə? qabaq gelib. Hə, Hadisə baş amma neçə ay verməmişdən bir idi gün qabaq getmirdi də, gelib. düzdür? Getməyin də səbəbi olub ki, onlar istəyirlər ki, bacısının yanına gelsinlər rayona. Ona görə gediblər. Ev Biz aynı gün o alıbdır. məsələləri də Və bilmirik. hətta məndən pul da istəmişdi. Onu da bilmirik əslində. Bəlkə də o istəsə anası gil gedirdisə bacısının yanına bir dənə uşağı evdə qoya bilməzlər. Onu da apara bilərdilər. Yəni ona 10-15 manatdan güya anasının pulu yoxdur əvəz aparmağa. Əvəz səndən 10-15 manat pul istəsin. Yəni bunlar da qaranlıq əslində məqamlardır. Bilirsiniz ki, orada mən o qatilin şəklinə baxdım. O qatil heç də əvəzdən böyük canlı görkəmi yox idi. Əslində mən hesab edirəm ki, əvəz onu öldürə bilərdi özü də, müqavimət göstərə bilərdi. Görünür ki, mən belə düşünürəm ki, qatil heç də tək olmuyor. Mən dünən axşam bir statusda yazdım ki, necə ola bilər ki, 4 ildə gəlməyən ögeyəm oğlu, dünən əslində bu məsələnin birinci mən yazdım. 4 ildən sonra gəldi Əvəzgilə. Əvəz də neçə aydır getmədiyi evə getdi. Həmin vaxtı Əvəz evlərində oldu. Əvəz evlərində oldu və bu hadisə baş verdi. Mən heç də inanmıram bu məsələdə. Onu qeyd edirəm ki, Əvəz o həmin qatilə, yəni güc gələ bilər əslində. O qatil tək olmayıb. Məsələn, ən əsas tərəfi budur ki, orada neçə nəfər olub və əvəzi hansı şəkildə, bu aralarında yaranan şəxsi münasibətdən ola bilməz. Bu mümkün bir şey deyil. Yəni necə olur? Sanki elə bir iz azdırmaq kimi mən əvəzi əmim oğlunu öldürdüm. Çıxın polisə təslim olun. Hə, ifadəmdə də verirəm ki, aramızda yaranan şəxsi münasibətlər zəminində mən onu öldürdüm. Şəxsi münasibətlər zəminində bu mümkün bir şey deyil. Əgər elə idisə əvəzi neçə ay bundan, neçə il bundan qabaq hər kəs rayon, qohum, məqrəba, qonu, qonşu hər kəs bilirdi ki, əvəz transgender nümayəndəsidir və əvəz budur. Əvəzi bu cürdə qəbul eləmişdilər. Biz də bu cür əvəzi qəbul eləmişdik. Hər kəs, dostları, yoldaşları, onu tanıyan hər kəs əvəzi belə qəbul eləmişdi. Artıq yəni bir növdə biz onu o məsələdə bir məsələ də var. Mən onun cəmiyyətin buna biganə olmağı, cəmiyyətin tutmağı ki, homoseksual idi, transgender idi, LGBT üzvü olduğu üçün yaxşı oldu, öldürüldü. Niyə? Ortada bir cinayət faktoru var. Temmuz amansızcasına öldürülmüş cinayət faktoru var. Cəmiyyət buna biganə yanaşır. Bu cəmiyyətin də bir problemidir. Get-gedə biz hansı vəziyyətdə, hansı səviyyəyə gedirik ki, insanlar bu qədər azğınlaşıbdır. Yəni bu qədər insan ölümünə göz yuma bilirik. Dünən mən belə bir statusda yazdım ki, yaxşı, onu qəbul eləmirsiniz. Heç olmasa susun. Kimin kim olmağını Allah'ın dərgahında Allah sorğulaya bilər. Siz kimsiniz ki onu sorğuluyorsunuz? Özü cavab verəcək buna. Bizə ancaq əlimizdən nə gəlir? Ona rəhmət diləyək ki, ruhu şad olsun. Vəssalam. Amma indi digər məsələləri indi Teymur bugün əgər anasından görüşə bilməyibsə, mən də hesab edirəm ki, bunların evlərində çox sirli bir məqamlar var. Yəqin ki, Teymurun dediyi kimi anasından bacısı, evdə qardaşı hətta sorğuya çəkilsə, bu məsələlərin hamısını üstə açırlar, amma mən hüquq mühafizə orqanlarının bu işdə elə də maraqlı olmadığını fikirləşirəm. İndi bilmirəm nə dərəcədə fikirləşirəm, nəyə görə maraqlı olmayacaqlar. Çünki ailənin özü də tələb eləməyəcək, ona görə də onların da elə bir marağı olmayacaq. İndi gerisini biz ancaq gözləyə
bəlkə media, məsəl üçün sizdi, bizdi, kimlərsə hansısa bir məsələni ictimailəşdirək, ictimai qınaq olduqdan sonra bu məsələ öz yük həllini tapsın. Hələlik heç nə görə bilmirəm bu barədə.